Salamlar, hoş gördük hər birinizə. Bugünkü mövzumuz bizim Azərbaycanda hüquq mühafizə orqanları seksual cinayətləri niyə araşdırmır? Hüquq mühafizə sistemində seksizm barəsində danışacağıq. Bugünkü həm söhbətimiz dəyərli yazışımız Zümrüd Yağmur, hüquqşünas Səməd Rəhimli və sosial işçi Sənubər Heydarova olacaq. Birinci, ümumiyyətlə, seksual cinayətlər Azərbaycanda biz iki qrupa bölürük cinayət məcəlləsində. Seksual azadlıq olan əleyhinə olan cinayətlər, bir də seksual toxunulmazlıq əleyhinə olan cinayətlər. Seksual toxunulmazlıq əleyhinə olan cinayətlər dedikdə, bu, yetkinlik yaşına çatmayan şəxslərin heç bir halda razılığı olub-olmamasına asılı olmayaraq onlara qarşı zorakılıq törədilməsi, cinsi zorakılıq və bunların cinayət olması ilə bağlıdır. Digər isə cinsi azadlıq əleyhinə olan cinayətlərdir. Bu isə 16 yaşından sonra şəxslərin, yəni azadlığı, yəni razılığının əleyhinə olaraq törədilən cinayətlərdir. Və çox sayılı Azərbaycandan biz müxtəlif media resurslarından, ətrafdan xəbərlərdən eşidirik və görürük ki, çox sayılı zorakılıq, cinsi zorakılıq halları mövcuddur. Lakin bu zorakılıq, seksual zorakılıq bütün dünyada olduğu kimi, Azərbaycanda, bəlkə də Azərbaycanda bir qədər də çox, kifayət qədər latent xarakter daşıyır. Yəni, bu cinayətlər gizli qalır, üstü açılmır və araşdırılmır. Bunun səbəbləri müxtəlif ola bilər, sosial, hüquqi, siyasi və s. İstəyirəm sosial hissədən başlayaq və birinci sualı sizə ünvanlamaq istəyirəm, Zümrüd xanım. Azərbaycanda seksual cinayətlər tabudurmu? Çox sağ olun, təşəkkür edirəm. Deməli, Azərbaycanda seksual cinayətlər tabudur. Ümumiyyətlə, bundan danışmaq, buna yanaşmaq, toplumun, dövlət orqanlarının, cinsi zorakılığa məruz qalan qadının, yaxınlarının, bütün bunlar qadağalarla, tabularla müşahidə olunur. Bunun birinci səbəbi mənim əgər ki, ondan ibarətdir ki, ümumiyyətlə, şərq toplumlarında, bəlkə də dünyanın bir çox yerlərində belə olub, amma artıq müəyyən toplumlar, inkişaf etmiş toplumlar bunu aşıblar. Amma şərq toplumlarında ümumiyyətlə, qadın və seksuallıq tabusu var. Yəni, bu cinsi zorakılıqla bağlı deyil. Bütövlükdə qadın və seksuallığın özü, bir qadının seksual həyatından danışması və yaxud da bir qadının seksual həyatının varlığını ətrafdakılarının qəbul etməsi sanki bir qadağa, bir əxlaqsızlıq kimi algılanır toplumda və bunu birbaşa götürüb çevirəndə cinsi zorakılığa məsələ daha ağırlaşır. Əgər qadının və seksual həyatı özü tabudursa, bunun cinsi zorakılıq baxımından olanda da toplum bunu dərhal, bax, o qadın və seksuallığa şamil eləməyə başlayır, o qadağaya. Çünki burada təcavüzün tabusundan danışanda biz düşünməməliyik ki, toplum və ya ailələr, dövlət burada ona görə bundan danışmır ki, zərər çəkən ikinci zədəni almasın, linç olunmasın, hər hansı bir psixoloji baskıya məruz qalmasın. Səbəb bu deyil. Yəni, əsas səbəb odur ki, qadın və cinsəllik tabusunda bu məsələ istənilən formada istəyir könüllü, istəyir cinsi zorakılıq, istənilir təcavüz formatında gündəmə gəlməsin. Nəyə görə? Çünki Azərbaycanda biz özümüz üçün min illərdir ki, namus, qeyrət deyə bir qondarma, bir strativ formalaşdırmışıq və bu yanaşma birbaşa qadına şamil olunur. Və bir qadın cinsi zorakılığa məruz qalırsa, bu, deməli, birbaşa bu zorakılığı törədən şəxs deyil, qadın günahlandırılır. Çünki həmin o anlayış bu ailə üçün, toplum üçün qırılır. Artıq orada toplum və ailə yaxınları analizi etmir ki, burada günahkar kimdir. Onu tək maraqlandıran bu olur. Bu, mənim dediyim namus və qeyrət anlayışı pozulub. Mən bu qızın ucbatından çölə çıxa bilməyəcəm, ata deyir, el içinə çıxa bilməyəcəm, qardaş deyir, papağımı yerə soxdun. Yəni, bütövlükdə o təcavüzü edən şəxs kənarda qalır, qadın günahlandırılmağa başlayır
Ve bunu bütün bunların olmaması için, kardeşim papağının dırnağı arası yere soxulmaması için, ata el içinə çıxmaq için, kızın adının çıxmaması. Hə, burada da dediğim gibi, kızın adının çıxmaması məsələsi de yenə də deyim. O kıza yanaşmadan irəli gəlmir. Yenə də namus və qeyrət elin, ailənin adının batırılması məsələsinə görə qadağa ilə üzləşir. Və buna görə də Azərbaycanda bir mənalı olaraq, yəni 99% demək olar ki, işlər bax bu qadağalarla üz-üzə qalır və dediyim kimi zərər çəkənin nə yaşadığı, hansı acıları, psixoloji sarsıntısı nəzərə alınmadan birbaşa qadın və seksuallıqla o qadın və seksuallıq mövzusuna olan qadağa burada da həmin o qadağa ilə üzləşir. Çünki bir anlığa təsəvvürümüzə gətirək. Biz yaxında 2 il bundan öncə bir hadisə məsələsini eşitdik. Qardaş öz bacısının başını kəsmişdi. Orada cinsi zorakılıq olmamışdı ki, güya bacının adı çıxmışdı. Yəni burada məsələ niyə cəzalandırılır? Bacının adı çıxıb. Qadın günahkardır, günahsızdır. Bütün bunların heç biri təftiş olunmur. Qadının adı çıxır. Cinsi zorakılıqda da artıq qızın adının çıxması ailəyə, amma böyük qlobal götürdükdə toplum üçün baş aşağılıq olduğu üçün bu məsələ birbaşa qadağa ilə müşahidə olunur. Mənim fikrimcə budur açığı. Yəni, təşəkkür edirəm. Zümrüt xanım, belə ümumiləşdirsək, sosial maniyələrdən və bariyerlərdən danışdı ki, yəni xalq içində, cəmiyyət içində qadın günahlandırmaya məruz qalır və o bu bu səbəblərdən ilk addımı atıb gedib öz ədalətinə çatmaq üçün addımlar yəni sədlə qarşılaşır. Bəs hüquqi səbəblərə gələrsə, Azərbaycanda hüquq qadın sosial o maniyələrə aşdı və gəldi və hüquqi araşdırılması üçün müraciət elədi. Onun qarşısında hansı maniyələr durur? Bizdə səmərəlidirmi araşdırmalar? Bu barədə belə demək lazımdır. Yəni ilk növbədə yəni tabuların davamı hüquq mühafizə orqanlarında da davam edir. Yəni konkret olaraq adətən cinsi cinayətlərin araşdırılması məsələsi prokurorluğa aid olur və prokurorluq da Azərbaycan cəmiyyətinin bir hissəsidir. Və Azərbaycan cəmiyyətindən fərqi prokurorluğun fərqi ondan ibarətdir ki, prokurorluqda olanların səlahiyyəti var. Yəni, indi cəmiyyətdə kim nə deyər, nə deməz, bu ictimai rəy yaradar, insanları narahat eləyər, bu öz yerində bu da problemdir. Amma prokurorluqda olan müstəntiqlərin səlahiyyəti var ki, bu məsələ ilə bağlı yekun qərar versinlər və mühafizəni təmin eləsinlər. Burada da başta da qeyd edildi ki, burada söhbət cinsi azadlıq və ya da cinsi toxunulmazlıqla bağlı cinayətlərdən gedir və dövlətin funksiyalarından biri budur ki, insanların şəxsiyyətini qorusun. Şəxsiyyət də onun həyatı, sağlamlığı, hətta yeri gəlirsə psixoloji vəziyyəti, mülkiyyəti, gəliri, qazancı və s. vəlaxırda. Bütün bunların hamısı burada axıdır. Və cinsi toxunulmazlıq və cinsi azadlıq da bunlardan biridir. Və prokurorluq burada bunu həyata keçirməlidir və tabular burada da davam edir. O müstəntiqlərdə də tabular olur və onlar da düşünürlər ki, ilk növbədə yəni, mən niyə müdafiə eləm, mən bu işi niyə mühafizə eləməliyim? Yəni, burada tabunun davamı budur ki, əgər tutaq ki, müstəntiq bu qənaətə gələrsə ki, qarşı tərəfdəki, yəni zərər çəkən şəxs, belə deyim də, dırnaq arasında deyirəm bunu, namuslu və əxlaqlıdır və namuslu və əxlaqlı olduğu halda buna məruz qalıbdır. Onda müəyyən bir araşdırmadan söhbət gedə bilər. İndi ümumiyyətcə Azərbaycanda hüquq mühafizə araşdırmalarının istintaqın effektivliyi sual altındadır. Amma hər bir halda mühafizəni təmin etmək istiqamətində olsa da və hətta qanunu pozaraq da olsa addımlar atılır. Amma əksər hallarda bu ideal namuslu əxlaqlı qadın nümunəsi olmur ortada və bu olmadığı hallarda da əksər hallarda da prokurorluq yaxud da hüquq mühafizə orqanları belə deyim də pozulmuş hüququn təmin olunması və cinayətkarın təqsirləndirilən şəxsin cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində addımlar atmaqda maraqlı olurlar. Yəni bunun səbəblərindən biri tabuların orada sirayət etməsidir. Təbii ki, digər səbəblər də var. Biz bilirik ki, cinsi cinayətlər ümumiyyətcə sübutların toplanması baxımından nisbətən çətindir. Aykən, belə deyim də, bu əməli törədən şəxslər sübutların qalmamasında maraqlı olar. İstənilən cinayətlə bağlı bu belədir. Və cinsi cinayətlərdə də xarakterinə görə, yəni cinayətin xarakterinə görə sübutlar olmaya bilər, aykən olmaya bilər. Ya olmaya bilər yox da, yəni ki, sübutlar tez itə bilər.
Ona görə də əsas məsələlərdən biri sübutların vaxtında toplanmasıdır, onlara vaxtında reaksiya verilməsidir. Yəni, biz bilirik ki, cins cinayətlərdə aidən axtarılan sübutlardan biri spermanın olmasıdır. Amma bu olmaya da bilər ki, bu hal-hazırda müzakirə olunan aktual keyslərdə də bu var. Amma yəni, bunun olmaması cinayətin baş verməyə bir mənasına gəlmir. Digər dəlillərə istiqamətlənməlidir. Yəni, misal üçün, burada söhbət genetik materiallardan gedə bilər, burada söhbət digər, misal üçün, bədən ifrazatlarından söhbət gedə bilər ki, bunların araşdırılmasına ehtiyac ola bilər. Və bunlar o qədər tez sıradan çıxan, bəziləri o qədər çox tez sıradan çıxan materiallardır ki, o materiallar vaxtında toplanmalıdır. Və bundan bağlı problem odur ki, Azərbaycanda hansısa şəxs artıq qərar verir, prokurorluğa gəldiyi vaxt, hüquq mühafizə orqanına araşdırma üçün müraciət elədiyi vaxt üstünə müəyyən qədər vaxt keçir. Və bunun da səbəbi ondan ibarətdir ki, bayaq mental səbəblər. Amma fərz eləyək ki, şəxs vaxtında gəldi, müraciət elədi. Burada bu halda prokurorluğun və hüquq mühafizə orqanının ilk elədiyi iş nədir? Bəlli bir izahat, formal bir izahatın yazılmasına nail olmağa çalışır. Aidiyyət məsələlərini həll eləməyə çalışır ki, buna mən baxmalıyam, yoxsa başqa prokuror mu baxmalıdır? Biz də bilirik ki, Azərbaycanda bir çox insanlar öz, belə deyim də, yaşadıqları yer üzrə qeydiyyatda deyirlər. Onları yönləndirə bilərlər ki, siz misal üçün fərz eləyək ki, X rayonunda faktiki yaşayırsınız, amma Y rayonunda qeydiyyatdasınız. Və yaxud da ki, hadisənin baş vermə yerindən bağlı məsələlər ola bilər ki, şəxslər bununla bağlı, misal üçün, öz yaşada yer üzrə gedə bilərlər, rəsmi müraciət edə bilərlər və 3-4 gün, 5 gün sonra bəlli ola bilər ki, əslində, o ora yox, hadisənin baş verdiyi yer üzrə müraciət edə bilərlər. Yəni, bunlar baş verir. Ona görə də bu tipli formal səbəblər, formal bürokratizmdə, yəni, vaxtında araşdırmaya mani olur, vaxtında araşdırmaya mani olur. Burada bundan əlavə dəftərxana məsələləri var ki, misal üçün, filan şey dəftərxana ilə müraciət olunmalıdır, filan şey poçtla göndərilməlidir, sənət gedib ekspertə çatana qədər üstündən 3 gün keçməlidir, 5 gün keçməlidir. Burada artıq o müstəntiqin işə dair təşəbbüsündən aslında, ya təşəbbüskar müstəntiqdirsə, bunlar tez olasıdır, təşəbbüskar şəxs olmayasıdırsa da orada, onda bunlar ləngiyəsidir. Və bunların ləngiməsi də onların nəticələnsidir ki, bu sübutlar itdir. Bundan əlavə, kənar toplanmış, misal üçün, zərər çəkənlərin özlərinin, belə deyim də, topladıqları sübutlar ola bilər ki, onlara belə müstəntiq belə yanaşa bilər ki, bunlar protokollaşdırılmış qaydada əldə edilməyibdir. Ona görə də biz bunları hələ indi protokollaşdırmalıq, yaxud da protokollaşdırılmış qaydada əldə edilmək üçün biz bunlara lazımı reaksiyanı vermirik, yəni bunu sübut kimi qəbul edəmirik. Bütün bunların hamısını belə toplayanda biz görürük ki, sübutun çox tez itə bildiyi bir cinayətdə bürokratik səbəblər ortaya girəndə artıq həmin sübutlar get-gedə zəifləməyə və itməyə başlayır. Bu halda nə eləmək lazımdır? Bu halda başa düşmək lazımdır. İlk öncədə bunu dövlət başa düşməlidir ki, mən hər bir cinayətdə öz xarakterinə görə reaksiya verməliyəm. Əgər cinsiz cinayətlərdə sübutlar tez itməyə meyillidirsə, deməli, mən elə bir mexanizm yaratmalıyam ki, həmin mexanizm bu sübutların tez toplanmasına, yəni itmədən toplanmasına zəmanət verə bilsin. Hal-hazırda Azərbaycanda o varmı? Yoxdur. Bu ilk növbədə olan məsələlərdən biridir. Və bununla bağlı nə demək olar? Misal üçün, başqa ölkələrin təcrübəsinə baxsaq, yəni ki, bu sahədə artıq uzun müddət kampaniya, içtimai kampaniyalar aparılmış, müəyyən, belə deyim də, diqqət cəlb olunmuş, müəyyən institutlar formalaşmış ölkələrdə şəxslər hüquq mühafizə orqanına müraciət eləməklə paralel müəyyən bir mərkəzlərə, tibbi mərkəzlərə müraciət edə bilərlər ki, həmin tibbi mərkəzlər tibbi sübutların toplanması məsələsini həll edə bilərlər. İkinci bir məsələ, yəni bu işlərdə zərər çəkən şəxslər haqlı olaraq məruz qaldıqları travmaya görə onların izahatlarının, ifadələrinin alınması, həm onların yenidən retravmatizasiya olunmaması üçün, həm də ki, onların izahatlarının dolğunluğunun qorunub saxlanması üçün psixoloq, həqiqətən ixtisaslaşmış psixoloqun cəlb edilməsinə ola bilər, bu sahədə ixtisaslaşmış müstəntiqin və yaxud da ki, araşdırmaya səlahiyyətli digər şəxsin iştirakınla bunu təmin etmək ola bilər. Azərbaycanda biz bilirik ki, prokurorluq sistemində olan şəxslərin, yəni bu cinsi cinayətlər aidən qadınların başına gəlir və prokurorluq sistemində olan şəxslərin və xüsusilə aktual olaraq istintaq aparmaq səlahiyyəti olan şəxslərin 90-95% kişilərdir və onların da bir çoxunun sırf cinsi cinayətlərlə bağlı araşdırmalar necə aparılır, buna dair bir ixtisaslaşması yoxdur, buna dair bir sertifikatlaşdırması yoxdur, müəyyən təlimlərdən də keçməklər. Ola bilər müəyyən formal təlimlər olsun, amma ki... Yəni, dələduzluğu, oğurluğu araşdıran müstəntiq, həm də gəlir cinsiz zorakılığa. Bəli, cinsiz zorakılığa araşdırır və təbii ki, bu adamlar ilk növbədə cəmiyyətdə mental olaraq müəyyən bir təfəkkürlə gəlibdirlər. Bundan əlavə, o sistemin içində bir, hüquq mühafizə orqanlarının sistemin içində bir formalaşmış bir təfəkkür var ki, təfəkkür, bir yanaşma var. Misal üçün, bunu az çox hüquq sahəsindən, Azərbaycanda hüquq sistemindən tanış olan şəxslər bilir ki, hüquq mühafizə orqanlarındakı şəxslər həm
adətən belə deyim də cinayətkar kimi görülən, yəni ittiham olunan şəxslərə münasibətdə, amma bəzi hallarda zərər çəkənlərə münasibətdə qərəzli ola bilirlər. Məsəl üçün onlar düşünə bilirlər ki, bu sistematik problemdir, sistematik bir qərəzdir, sistematik bir diskriminasiyadır ki, onlar deyə düşünə bilərlər ki, müəyyən zərər çəkənlər dırnaq arasında deyirəm, əxlaqsız olduğu üçün yaxud da ki, tərbiyəsiz olduğu üçün onlar müdafiəyə, hüquq mühafizəyə layiq deyillər. Və bu mental təfəkkür üstünə də gələndə hüquq mühafizə orqanlarında formal uzun müddətdə Sovet dövründən qalan ki, bu şəxslər mühafizəyə layiqdirlər, mühafizə olunanlar kastasıdırlar, bu şəxslər isə mühafizəsizlər kastasına aiddirlər. Bütün bu yanaşma, yəni onların bu düşüncə tərzi, bu yanaşması məsələni subyektiv olaraq ləngidə bilər. Digər obyektiv faktorlardan da mən bəhs elədim və bunlar iki yerdə, yəni məcmu halda bunlara biz baxanda görürük ki, sübutların mühafizəsi həyata keçirilir. Sonra da iş məhkəməyə gələndə bu dəfə artıq məhkəmədə durub deyirlər ki, filan şeyə dair sübut yoxdur. Yoxdur, bunu sən itirdin, bu sübutu sən vaxtında toparlanmamasına səbəb oldu, töhfə verdin mənfi məhəndə. İndi misal üçün bəzi bəlli işlər var, aktivistlərin məşğul olduğu işlər var ki, onlar israr edirlər. Amma misal üçün biz bilirik ki, bu hadisələr o yüzlərlə və s. belə hadisələr var və əlverişsiz qruplar var. Yəni başa çıxmayan, təhsilli, imkan verməyən haqlı, yəni bu normal bir şeydir. Maddi imkanları olmayan, sosial əlaqələri olmayan, məsələn, ictimailəşdirmə imkanı olmayan insanlar var ki, bunlar artıq hüquq mühafizə orqanlarına gedəndə onlar o artıq mühafizəsiz olurlar və nail ola bilmir. Bütün bu məsələlərin həlli mümkündür, praktik olaraq mümkündür və bu, bununla bağlı məsələnin həllinin kökündə, yəni bunu, yəni cinsi cinayətlər bir-iki dənə baş verən insident fragment deyil, bu tək, belə deyim də, şərt deyil ki, zorlama olsun, yəni cinsi cinayət deyəndə və yaxud da cinsi hüquq pozmalar deyəndə biz qısnamadan tutmuş, ən ağrı zorlamaya qədər başa düşürük də və bu biz bilirik ki, endemik problemdir, yəni cəmiyyətdə, istənilən cəmiyyətdə xas olan problemdir, bu anlaşılan şeydir. Və bu qədər geniş yayılmış, oturuşmuş, dərinliyi olan bir problemə münasibətdə dövlət bu reaksiyanı vermirsə, siyasi iradə qoymursa da cinsi cinayətlərin araşdırılmaması bir tərəfdən hüquq mühafizə orqanlarında olan sistematik qərəzin nəticəsidir və bu qərəzi aradan qaldırılmamaqda siyasi iradənin olmaması. Yəni nəticədə biz deyə bunu rahatlıqla deyə bilərik ki, cinsi cinayətlər məsələsi siyasi bir problemdir. Və bu siyasi bir problem deyəndə nəzərdə tutduğumuz ondan ibarətdir ki, siyasi iradə yoxdur ki, bu cəmiyyətin dərinliyində olan bu problemə adekvat reaksiya verə bilsin. Təşəkkürlər. Bu mənim sözü var. Səməd bəy dedi ki, hüquq mühafizə orqanlarında o işin və faktların toplanması məsələsi. Mən təəssüf ki, belə bir keysinə, mən belə bir hadisəni 2 ildir üzbəyüzəm. Siz təsəvvürünüzə gətirin. Sabahil rayon prokurorluğuna gedir. O 2 həftə bəlli olur ki, bu Yasamal rayon prokurorluğuna gəlməlidir. Bu işin gəlməsi, yəni bu qədər həssas bir işin gəlməsi, sənədlərin ora gəlinməsi, ifadələrin gəlməsi 2 həftə çəkdi. Və bu 2 həftədən sonra biz ilk dəfə Yasamal rayon prokurorluğuna dəvət olunanda biz ora dəlil kimi paltarları vermək deyirik ki, götürün və Yasamal rayon prokurorunu da müstəntiq, hansı ki Tamerlan Sadıqov, təsəvvürünüzü gətirin, bizə verdiyi sualı ki, onun nə əhəmiyyəti var, onu niyə verirsiniz ki? Təsəvvürünüzü gətirirsiniz və bunu o bizə demir ki, müstəntiq ki, sizdə hər hansı bir bu cinayəti sübut ilə əlavə dəlillər varmı deyə soruşmur. Əksinə, biz israrla veririk ki, bunları genetik ekspertiza göndərin üzərində biomaterial varmı, yoxmu? O bizə deyir ki, yəni neynirsiniz ki bunları? Və hətta bizdən onları, biz onları, o materialları alıb qapının kənarında bir yerdən tulladı və mən bildirdim ki, xeyr, mənim gözümün qabanda bunu protokollaşdırın, şəkillərini çəkin və mənim qoyduğum kimi səliqəli qoyun ki, mən əmin olum ki, bu material buradan salamat çıxacaq çölə və ondan sonra mənim gözümün qabanda israrından sonra paketləyib, yəni protokollaşdırıldı. Digər bir məsələ ondadır ki, yəqin ki, indi biz bundan danışacaq, yubadılma məsələsindən kənarda istintaq müddətində sən davamlı hiss edirsən ki, o isti nəfəsi hiss edirsən ki, qarşındakı müstəntiq sənə əxlaqsız kimi baxır və bunu o qədər aşkar, rahatçılıqla hiss etdirir və sən hiss edirsən ki, o əslində səni günahlandırır, təqsirkarın müdafiəçisidir. Çünki hesab edir ki, sən əxlaqsızsan, sən təhrik edibsən, sən aranıb bir şəkildə özün buna vadar edibsən onu. Yəni, Azərbaycanda qadınların böyük bir çoxunluğu bəlkə də bütün bunları bildiyinə görə toplumun qadağaları var. Amma o
prokurorluq idarələrinin qapısından içəri girəndə də başqa bir qadağa, başqa formatda qadağa və əzablarla, başqa bir formada əngəllərlə rastlaşdığına görə mənə elə gəlir ki, yəni insanlar da təhlükəli olaraq bunu hissədiyinə və güvənmədiyinə görə də danışmırlar. Aydın, təşəkkür edirəm. Yəni bir dən bunu əlavə edirəm. Yəni əgər sistem yəni yekunda araşdırma effektiv deyil. Qoyulan sual bundan ibarət idi. Araşdırma effektiv olmayanda da, yəni zərər çəkənlər, yəni aktual və potensial zərər çəkənlər həmin effektiv olmayan sistemdən istifadə eləməyəcəklər. Nəticədə də cinayətlər davam eləməyə, yəni davam eləyəcək. Çünki cəzasızlıq mühiti həmişə artırır cinayət. Həm də heç kim istəmir ki, getsin, onu kimsə əlavə olaraq travmalar vursun və s. Travmalardan danışmışkən, siz sosial xidmətlər göstərisiz zərər çəkmişlərə və bu sahədə onların rastlaşdığı problemlərindən, ondan sonra mühafizə olunmayan bir kastan olduğu barədə Səməd bəy vurguladı. O, bu məsələlər haqqında danışarız. Onların əvvəlcə ilkin olaraq, yəni birinci aldıqları həmin o kəskin travmadan sonra birinci onlara qarşı çıxan elə ailələr olur. Çox təəssüf ki, bizim rastlaşdığımız deməli keyslərdə belədir ki, əvvəlcə müqavimət ailədən gəlir. Yəni onu mütləq çalışırlar, razı salsınlar ki, lazım deyil məsələn böyütmək, özümüz bir şey fikirləşərik və yaxud da ki, alternativ təklif edən çox adamlar olur ki, özümüz onu cəzalandırarıq və yaxud da ki, bunun daha pis forması olan barışıq təklif edənlər çoxlu peyda olurlar. Aydın olur ki, onlar istəyirlər ki, xüsusən seksual cinayətə məruz qalan qadındırsa, əgər subaydırsa, qarşı tərəflə evləndirilsin. Və heç kim burada nəzərə almır ki, bu insan ona qarşı seksual zorakılıq edən insandan bütün ömrü boyu yaşamalıdır. Hər kəsin istədiyi yeganə bir şey ondan ibarətdir ki, bu insanlar səs-küy salmasınlar. Yəni, bu tez yatışsın və yaddan çıxsın. Yəni, bu ignor eləmək istənilən travmaya və ağır hadisələrə aiddir əslində. Məsələn, siz bilirsiniz ki, bizdə, məsələn, kimsə əgər vaxtsız vəfat edirsə, onun haqqında danışmırlar evdə və yaxud da ki, hansısa bir pis hadisə baş verirsə, məsələn, kimsə əgər psixiatrik balinçaya düşübsə, evdə onun adını çəkmirlər, güya ki, belə bir hadisə yoxdur, güya ki, belə bir çətinliyi yoxdur ailənin. Bəli, və daha çox insanlar ignor eləyə-eləyə, görməzdən gələ-gələ məsələlərini həll eləyirlər və seksual cinayətlərdə burada istisna deyil. Yəni, insanlar çalışırlar ki, bu məsələ çox yayğınlaşmadan, insanlar bu haqda eşitmədən, tez tələsik bunu necəsə həll edəsinlər. Və əlbəttə ki, çox az qadın var ki, bütün nəsil, bütün ətraf onun üstünə gəlməyinə baxmayaraq, bunun qarşısında dayanıb yenidən bunun araşdırılmasını tələb eləsin. Bu qadınlar da əsasən hansı qadınlardır? Onların ailə, yaxın ailə üzvləri onları müdafiə edirsə belə olur. Onlar hər hansı bir özlərinin hüquqlarına bağlı məlumatlıdırlarsa bunu edir. Və yaxud da ki, o qadınlar ki, onlar daha, belə deyək də, sosial olaraq ya psixoloji olaraq daha güclüdürlər, daha deməli dözümlüdürlər o cəmiyyətin bütün üzvlərinin üstünə gəlməyinə. Onlar artıq qalxırlar və bunların sayı çox deyil təəssüf ki, cəmiyyətdə. Çox azdır. Və ona görə də biz çox az keyslərə rast gəlirik ki, onlar ya yarımçıq qoymasınlar və yaxud da ki, əvvəldən müraciət eləsinlər və hətta neçə dəfələrlə şahid olmuşuq, bilirsiniz, yadınızda olar ki, seksual olmayan, amma deyək ki, məişət səviyyəsində və yaxud da ki, fiziki şiddətə məruz qalmış, hətta tanıdığımız ictimai sektordan və yaxud da ki, gücünə az çox bələd olduğumuz qadınlar belə, mühafizə orqanlarına müraciət ediblər, bir müddətdən sonra öz keyslərini yarımçıq qoyublar, geriyə ərizə yazıblar və yaxud da ərizələrini geri götürüblər və keysin davam etdirilməməsini istəyiblər. Bunlar da o təzyiqlərin yenidə davamıdır, bunlar da həm də onun davamıdır ki, bu adamlar davamlı şəkildə dəstək görmürlər və həmin o müraciət elədikləri orqanlarda təkrar-təkrar ağır proseslərdən keçirlər və bunun qarşılığında, bu qədər ağır prosesin qarşılığında dövlət həmin o survivorə, belə deyib, bu zərər çəkmişlərə heç bir halda nə psixoloji dəstək təklif edir, nə reabilitasiya təklif edir, nə həkim təklif edir. Yəni, o müddəti, hansı ki, çox ağır müddətdir, onu keçmək üçün qadına heç bir şey təklif olunur. Və əksinə maniyələrlə qarşılaşırlar davamlı olaraq. Biz, yəni, burada söhbət görürsünüz təkcə mühafizə orqanlarından yox, həm də sosial sifarişdən gedir. Yəni, cəmiyyətdə sosial sifariş yoxdur ki, mühafizə orqanlarının
daha düzgün işini yerinə yetirməsi üçün çağırış eləsin. Yəni, mühafizə orqanlarda əsasən cəmiyyətdən gördükləri reaksiyalara əsasən çalışırlar ki, bu məsələni yola versinlər, həll eləməsinlər və yaxud da ki, götürməsinlər ümumiyyətlə və yaxud da ki, bayaq Səməd bəyin də dediyi kimi bir-birlərinin üstünə atırlar, rayondan rayona dəyişirlər və yaxud da ki, müstəntiqdən müstəntiqə atırlar bu məsələləri və həm də bu ona görədir ki, yenə də hüquqşünasımızın qeyd elədiyi kimi bu məsələlər əsasən ekspertizası gec təyin olunan və yaxud da ki, az sübut toplanılan işlərdir və heç kim istəmir ki, ilin sonunda onun adına açıq iş qalsın. Yəni, bilirik ki, polis orqanlarında belə bir şey var ki, bu il neçə cinayət deməli, işi açılıb və neçəsi həll olunub. Yəni, bu işlər həll olunmadığına görə onlar istəmirlər ki, adlarında həll olunmamış cinayət işləri qalsın və adətən bu məsələləri özlərindən uzaqlaşdırmağa çalışırlar. Eyni zamanda əlbəttə ki, heç kim bilirik ki, Azərbaycanda hüquq mühafizə orqanları da işlərini belə deyək də rəsmi tələb olunan səviyyədə görmürlər. Yəni ki, istənilən təzyiq eləyən şəxs və yaxud da ki, qolu güclü və yaxud da ki, pulu çox olan şəxs həmin müstəntiqi tapıb ona təzyiq eləyə bilir, onunla çox rahatlıqla danışa bilir, alverə girir və yaxud da ki, cinayətin hansısa bir mərhələsinin ötbasır edilməsinə nail ola bilir. Yəni, heç bir müstəntiq istəmir ki, başı ağrısın, ona əlavə zənglər gəlsin və yaxud da ki, o işdən çıxanda ona təzyiq eləsinlər ki, sən bu məsələni araşdırma, yaxud da ki, belə yox, belə araşdır, falan nəticəyə məruz. Yəni, bu məsələlər həm sosial sifariş məsələsidir, sosial sifarişin zəif olduğunu görürük bu məsələlərlə bağlı. Zümrüt xanımın dediyi kimi, çünki tabu mövzudur. Digər məsələ də hüquq mühafizə orqanlarının düzgün işini aparmaması mövzudur. Və bu qadınların yanında heç kim olmayan da adətən işlər fiyasko olur. Yəni, ya bağlanılır, ya yarımçıq qalır və yaxud da ki, özləri geri götürürlər ərizələrini yazıb müxtəlif təzyiqlərin nəticəsində. Amma biz həm də başqa keyslərdə görmüşük. Məsələn, mən hələ 2010-da işləyəndə mənim əlimdə bir keys var idi. 15 yaşında qız özündən 12 yaş böyük, 10 yaş böyük bir cavan gənclə münasibətdə olmuşdu. Amma heç bir halda bilirsiniz ki, 15 yaşından, 16 yaşından aşağı heç kəsin könüllü olsa belə cinsi münasibətə girməklə, yəni xüsusən də özündən bu qədər böyük şəxslə olmamalıdır. Bu oral seks olmuşdu. Və üstündən bir neçə həftə keçməsinə baxmayaraq, o qızda o ekspertiza deməli izləri aşkar eləyə bilmişdi. Və məhkəmə davam edirdi, oğlan çox uzun müddətli həbs gözləyirdi. Bundan görürük ki, burdan çıxış eləyəndə görürük ki, qız bir təşkilatın deməli benefisiarı idi. Arxasında təşkilat, hüquqşünas, vəkil dayanan və hətta öz hüquqlarını bilməyən bir insan belə lazım olanda hansısa kifayət qədər yaxşı nəticələri əldə edə bilər. Yaxşı dediyim, yəni ki, lazım olan deməli seksual hərəkətləri sübut da edə bilir, lazım olan deməli ekspertizadan rəyləri də ala bilir və sonra məhkəməyə də çıxış edə bilir. Amma bu keys baş vermişdi Bakıda, yenə də o məsələ ki, Bakıdan nə bilim 100 kilometr o yanda artıq insanlar bu hüquqlarına bələd deyillər. 100 kilometr o yanda bu qadınlarla işləyən heç bir təşkilat yoxdur. Bir dənə Gəncədə arxayın ola biləcəyimiz bir təşkilat var, o da ancaq sığınacaq rolunu oynayır. Başqa ölkənin heç bir yerində qadınların hüquqlarına sırf belə bu cür məşğul olan, arxasında hüquqşünas, psixolog təşkil eləyən, təklif eləyən bir təşkilat yoxdur. Yəni o qadınlara müraciət eləmək üçün bir dənə belə deməli ünvanları yoxdur. Ona görə də bu cinayətlərin əksəriyyəti örtbasır edilir, yoxa çıxılır. Bir də o mühafizə olunmayan, məsələn, o əxlaqlı qadın dedik ki, onu qoruyurlar. Və bəs bu kateqoriyaya uyğun gəlməyən kateqoriyadan? Belə kateqoriyaya təkcə seksual zorakılığa məruz qalmış insanlar daxil deyirlər. Burada LGBT icması var. Biz LGBT icmasına müraciət edən insanlarla, şəxslərlə gedirik polis bölməsinə və onlara qarşı olan çox kobud, lağlağı dolu və qanunsuz hərəkətlərin şahidi oluruq. Onlar mühafizə olunurlar. Və yaxud da ki, biz gedəndə əgər məsələ başqa kontekstdə biz xahiş edirik ki, bəzi hissələrdə onlar öz seksual orientasiyalarla bağlı heç bir açıqlama verməsinlər. Çünki o açıqlama verildiyi andan etibarən biz o insanların, yəni hüquq mühafizə orqanlarının, işçilərinin üz ifadələrinin necə dəyişdiyini, danışdıqları sözlərin necə dəyişdiyini, necə onlara qarşı pis münasibət olduğunu açıq-aşkar görürük. Hə, həm agresivləşirlər, həm lağla yanaşırlar, həm deyirlər ki, bu özü belə imiş deyə.
buna belə eləyiblər. Yəni ki, həm seksual xarakterli cinayətlərdə biz buna rast gəlirik, həm məişət, həm digərlərində ki, onlar aydınlaşdırmaya çalışırlar ki, bu şəraiti özü yaradıb yoxsa yox. Yəni, bu şəraiti özü yaradıbsa, artıq bizdən günah getdi, yəni biz araşdırmaya da bilərik, zəhmət çəkib o şəraiti yaratmayardı. Digər kateqoriya asıllığı olan şəxslərdir. Asıllığı olan şəxslərin müraciətləri, onlar ciddi qəbul olunmurlar. Onları hamı damğalayır, narkoman adına ya da alkoqolik adına damğalayırlar və so, bitdi, onun artıq heç bir mühafizə olunma ehtimalı yoxdur. Sonra insan alveri qurbanları və yaxud da ki, fahişəliklə məşğul olan qadınlar, onlar da ayrıca bir belə kateqoriyaya düşürlər ki, mühafizə olunmurlar, onların şikayətləri ciddi qəbul olunmur, onların şikayətləri qəbul olunmur və yaxud da ki, ignor olunur və yaxud da ki, oradan ora göndərilir, araşdırılmır. Bax, bu əsas kateqoriyalarda ki, hansı kateqoriyalarla ki, biz işləyirik və gedirik onlarla bir yerdə polis idarələrinə, və qeyri-ciddi münasibətlə rastlaşırıq. Yəni ki, hüquq mühafizə orqanları unudurlar ki, orada ona görə ki, özlərini Azərbaycan kişisi kimi aparlar daha çox. Nəinki polis və yaxud da ki, prokurorluq orqanları işçisi kimi. Onlar da unudurlar ki, onlar hər kəsin hüquqları üçün cavabdə edirlər. Onlar şəxsi münasibətlərini çox açıq-aşkar göstərirlər. Bundan əlavə, əlbəttə ki, əsas məsələlərdən biri həm də ondan ibarətdir ki, Azərbaycanda hüquq mühafizə orqanlarında fərq yoxdur, bu polis yoxsa prokurorluqdur. Əsas işləyənlər kişilərdir və orada qadınlar və yaxud da digər genderlərlə işləyən heç bir işçi yoxdur və onların heç biri bu mövzular üzrə ayrıca təlimlərə cəlb olunmayıblar ki, bu cür həssas qruplardan necə işləsinlər, bu haqda heç bir məlumatları yoxdur və tamamilə patriarxal mövqeyini ortaya qoyurlar. Yəni, o kişi kimliklərinə çıxış edərək bu mövqeyi ortaya qoyurlar. Yalnız nazirlik səviyyəsində əgər biz müraciət edəriksə, onlara zəng gələrsə, onlar həmən dəyişirlər, hə, val dəyişirlər, tamamilə münasibətləri dəyişir. Yox, biz belə demək istəmədik, siz bizi düzgün anlamadınız, biz gəlin bu ərzəni yenidən yazaq, istəyirsinizsə biz... Yəni, bu şeylərdən yalnız o halda çəkinirlər ki, şəxsi onlara təhlükə var, onların işlərinə. Ondan sonra artıq münasibəti dəyişə bilirlər. Təəssüf ki, buna da hər dəfə nail olma olur. Kişilərin çoxluğundan danışmışkən, məsələn, o hüquq mühafizə orqanlar sisteminə gedərkən, siz həm də qadın üçün təşəbbüs qrupunun rəhbəri kimi, həm də sənaye işində nümayəndəsi kimi çox saylı kişilər faktoru necə təsir edir? Yəni, qurbanlar necə onlara, nə ilə qarşılaşılmır? Bilirsiniz, əslində, seksual zorakılıqda, ümumiyyətlə, məişət zorakılığında da, seksual zorakılıqda da bu qadın əks cins tərəfindən bunu görür, yəni kişi tərəfindən bunu görür, sosial, yəni və şikayət olunduğu andan sənin üzə dayandığında məhz sənin zorakılıq gördüyün cinsin nümayəndəsidir, yəni kişilərdir. Və burada ən qorxunç faktlardan biri bilirsiniz nədir? Tutaq ki, cinsi zorakılığa məruz qalan qadının hətta az yaşlının belə kişi ginekoloqları tərəfindən müayinə olunması. Məsələn, biz öz keysimizdə bu bizim yəni üzləşdiyimiz ən ağır travmalardan biri idi. Orada müdür, o şöbənin müdürü qadındır. Bir qadın girir Günay Hacıyeva və iki kişi girir. Və mən buna hətta etiraz edəndə siz təsəvvürünüzə gətirin, heç bir o empati qurmur, heç bir bağlantı qurmur ki, mən qarşımdakı zərər çəkənin anasıdır. Onu mən bunu etiraz eləyəndə ki, niyə kişi ginekoloqları? Mənə dedi ki, nə artistliyə eləyirsiniz, biz gündə 100 dənəsini yoxluyuruq. Yəni, bu, bilirsiniz, çox ifadəmə görə çox üzr istəyirəm, sanki bir qəssabın ki, biz bunu gündə 100 dənə mal kəsirik kimi qorxunc. Bir qorxunc bir yanaşmadır və biz orada bununla qarşılaşanda və sonrakı proseslərdə, mən qadın üçün təşəbbüs qrupunda işləyəndə, hətta bizdə belə bir keys oldu, qadın zorakılığa məruz qalmışdı, hətta müəyyən bir yaşı vardı, heç yeni yetmə deyildi. O şikayət elədi, amma getdi onu da kişi ginekoloqlarına müayinəyə göndərmişdilər həmin o şöbədə və qadın orada imtina etdi. Çünki kişi ginekoloqla müayinə olunmaq istəmədi. Bilirsiniz niyə? Çünki Azərbaycanda
Qadınlar ümumiyyətlə onsuz da yığıq böyüdülür, utancaq böyüdülür, müəyyən komplekslərlə böyüdülür və üstəlik də bizdə müəyyən bir ənənə var ki, Azərbaycanda 99% bu peşədə işləyənlər qadınlardır və qadın hesab edir ki, mən bura şikayət eləməyə gedəndə qadın ginekoloqundan üzləşəcəm və qəribə burasındadır ki, mən bu sualın hələ də cavabını öz-özümə tapmışam, amma qərəzli olmağımdan qorxuram deyə, amma qərəzli səsləndirəcəm o fikri, ehtimal kimi. Niyə görə bir ölkədə 99% bu peşədə qadınlar işlədiyi halda həmin o ginekoloqlar kişilərdir. Görünür, bu məhz elə buna hesablanıb ki, bir, qadınlar gördükdə bu kişini və o onun yanaşması ona, o əlcəyini geyinməsi, bütün onlar, mən o təəssüf ki, bütün bunları yaşamış adam kimi. Yəni, heç bir qarşıdakı insana insan kimi yanaşma yoxdur. Bu sarsıntı keçirib, bu bunu yaşayıb, yox. Heç nə yoxdur. Mənə gəlir ki, bunun məhz kişi ginekoloqlarının seçilməsinin bir səbəbi odur ki, qadınlar bu prosesdən bax, gəlib burada imtina eləsinlər. Çünki biz, yenə deyirəm, mən bunu təcrübə kimi qadın üçün təşəbbüs qrupunda da gördük. İkinci səbəb O ola bilər ki, qadınlar burada həmin adamlarla müəyyən şeyləri paylaşmaqdan çəkinsinlər, qorxsunlar. Çünki müəyyən suallar verilir ilkin dönəmdə və həmin onun yanında kişi müstəntiq oturur. Və siz təsəvvürünüzə gətirin, biz Yasamal rayon polis idarəsinə getdik birinci. Polisdə normal oldu, hətta yaxşı şeyi də demək lazımdır və bu düşünürəm ki, ictimai qınağın nəticəsindədir və bəlkə də məni tanıdıqlarına görə idi, amma yüzlərlə insan var ki, onu heç kim tanıya bilməz. Çünki biz Yasamal rayon polis bölməsinə gedəndə məni dərhal tanıdılar və biz orada dedilər ki, gəlmişkən ilə siz ilk ifadənizi verin, sonra artıq prokurorluğa gedəcək. Çünki ev müəyyən olundu ki, Yasamala düşür, Sabah ilə düşmür. Və biz orada sənaya dedik ki, hətta müstəntiq, mən sürətli yaza bilmirəm, gecikirsiniz, sizi gözləyirlər. Yəni, o sənayin özünü yazmasına belə izin verdi. Amma biz getdik Sabahil rayon prokurorluğuna, çünki ona qədər hələ müəyyən olunmamışdı ki, iş Sabahildə olacaq Yasamalda. Siz təsəvvürünüzə gətirin, biz içəri girmişik, verdiyimiz ilkin ifadədir. Sənay oturub, mən bizim vəkilimiz gecə saat artıq 12 falan keçib, yəni, və adam... Xüsusi o ifadələri vurğulaya-vurğulaya ifadəni, sənayin verdiyi ifadəni bərkdən oxuyur. Və mən burada etiraz edirəm ki, siz niyə bunu, çünki mən görürəm ki, sənay bundan necə təsirlənir. Mən buna etiraz edirəm ki, siz niyə bunu bərkdən oxuyursunuz və o ifadələri xüsusi vurğulayırsınız. Bunu öz içinizdə oxuyun. Daxı, siz sual vermişsiniz, sadəcə ifadəni oxuyursunuz. O adam mənə deyir ki, siz bu dəqiqə çölə çağırılacaqsınız, mani olsanız polis gəl çağıracam, qanuni nümayəndəsi həmsənayım 6 yaşındadır. Və bu, bilirsiniz, bu proses davam edir və nə baş verir? Müstəntiqə gəlirsən, ritorika o qədər kobud, qeyri-insani seçilir, ifadələr o qədər qeyri-insani seçilir ki, bu hər ifadə səni yaralayır. Mən bu prosesə qədər, məsələn, mən hər hansı bir situasiyada ritorikanın doğru seçilməyinin nə qədər önəmli olduğunu bəlkə də o ana qədər düşünməmişdim. Amma mən bunu müqayisə etmək imkanı vardı və siz stereotiplər o binaların içərisində, otaqlarda da özünü göstərir. Hətta Yasamal rayon prokurorluğuna biz Elman Süleymanovla görüşdük. Adam qayıtdı bizə çox rahatça dedi ki, qızınıza yaxşı tərbiyə verirdiniz, bu olmayaydı. Yəni, adam rahat şəkildə, səmimi şəkildə, necə deyərlər, səmimi tərbiyəsizcəsinə əslində dolayı olaraq təcavüz etmiş adamı qoruyur və bunu sənə hiss etdirir. Bütün bunlar hüquq mühafizə orqanlarında əslində işlət bir mexanizmdir. Məsələn, biz Qadın Üçün Təşəbbüs qrupunda cinsi zorakılıqla bağlı yeni bir faktla üzgə qalmışıq. Orada da 15 yaşında, 14 yaşında bir uşaqdır. Faktlar itirilib, çünki onlar gec müraciət edib. Səməd bəyin dediyi kimi, bu çox tez müraciət olunmalıdır. Hətta fiziki xəsarətlərin olmasını müəyyən etmək üçün 2 həftə tələb olunur. 2 həftədən sonra artıq müəyyən şeylər sağalır və bunu etmək müəyyən deyil. Məsələn, mən bunu bilmirdim, öz keysimizdə bildim. Məsələn, bizim indi məşğul olduğumuz yeni yetmədir, hər şeylər itib, faktlar itib, çünki bir il öncə olub. İndi
zərər çəkmişin qaralama kampaniyası gedir. Siz təsəvvürə gətirib müstəntiq qızın işlədiyi məktəbə gedib 11-ci bunu oxuduğu hal-hazırda oxuduğu məktəbə gedib bunu məktəbdəki müəllimlərlə, tələbələrlə, şagirdlərlə danışıb və uşağı qaralamaq üçün 2 nəfər 11-ci sinif şagirdi tapıb ki, ya bu uşaq özü əxlaqsızdır. Siz təsəvvürə gətirin, bu uşaq həmin məktəbdə təhsilinə davam etməlidir, onun psixologiyası, onun durumu, hansı bullyingə, lincə məruz qalacaq və s. bu uşaq nələri yaşayacaq, bütün bunlar heç biri nəzər alınmır və anıya təklif olunur ki, sən ərizəni geri götür, onsuz da sənin qızın əxlaqsızdır. Bax, indi biz bunu bu dairədə bilirik, bu otağın içində. Amma siz bu işi böyütsəz, bunu daha çox adamlar biləcək və beləcə ailəni seçim qarşısında qoyurlar. Bütün bunlar əslində bizi həm də günahlandırırlar ki, toplum buna laqeyddir, laqeyddir. Təhsil olaraq insanlar hiss edir ki, mən öz ədalətimi o binanın qapısından içəri girəndə tapa bilməyəcəm. Ona görə insanların susmasının o mentalitet olduğu kimi həm də bu çox böyük rol oynayır. Digər bir tərəfdən biz cəmiyyətin özünlə bağlı danışdıqda, cəmiyyətin özünün də bu məsələlərə çox ziddiyyətli bir yanaşması var. Məsələn, biz elə bil təcavüzkarı belə özümüzü və yadda bölürük. Məsələn, biz Xocalı hadisəsindən danışanda erməniləri bunda günahlandırırıq və Xocalıda buna məruz qalan bir qadını heç vaxt buna görə publik olaraq qınamırıq. Amma gəlin, onların ətrafında o qadınlar bunu danışıb faktına baxaq, qadınlarımız yenə orada da susublar. Niyə susublar? Məsələn, mən 2016-cı ildə Bursa'da bir qadın müharibəndə yaşayan şəhidlər adında bir, yəni uşaqlar və qadınlar adında bir konfransda çıxış edirdim. O zaman 2000, deməli, 2-ci Dünya Savaşından sonra və 2-ci Dünya Savaşından bəri çıxan münaqişələrdə təcavüzə məruz qalan qadınların statistikası verilmişdi. Xocalı orada yox idi. Amma biz bilirik ki, bu Xocalıda bu faktlar olub. Yəni, müharibələrdə əsir götürülən, ümumiyyətlə, hər iki tərəfdə müharibə təəssüf ki, bu çox qorxunc bir haqdır. Bu, hər iki tərəfdə olur. Yəni, müqəddəs, təmiz, mən etdim, mən etmədim məsələsi olmur. Müharibədə nə yazıq ki, qurbanlar da oradan da uşaqlar və qadınlar olur. Məsələn, hətta IŞİD də 6000 qadın, 6 yaşından 60 yaşına qədər qadın IŞİD ortalığa çıxanda 6000 qadın təcavüzə məruz qalır və onlar bunu danışıblar. Amma Xocalı siyahidə yoxdur. Niyə görə? Çünki danışmayıblar. Publik olaraq qınanmasa da yenə də o qadınlar ailələri tərəfindən o mentalitet yenə onları bastırıb. Hətta yəni bu böyük, bu qədər miqyaslı, qlobal bir məsələdə belə qadın danışmayıb. Çünki nəyə görə deyirəm, bir mənalı olaraq həmişə qadın günahkar sayılır və biz bunu sənaye kesində də gördük. Hətta evləndirilməməyə görə linç olunma gördük. Çünki evləndirilmə bu məsələdə demək olar ki, təcavüz məsələsinin tərkib hissəsidir. Artıq ənənəlləşib. Yəni, ənənə halına gəlib ki, təcavüzə məruz qalan qadın evləndirilməlidir. Məsələn, biz öz keysimizdə bununla linç olunuruq ki, bacısı oğlunu tutdurur. Niyə tutdurur ki? Evləndirəydi, ailə içərisində bunu həll eləyəydi. Təbii ki, ailə 2 gün sonra bizə gəlib evlilik təklif etmişdi. Amma bu çox qeyri-etik, doğru olmayan bir məsələdir. Çünki ortada bir cinayət var. Və sanki sən öz övladını 16 yaşında olsun, hansı yaşda olur olsun, götürürsən, cinayətkərə verirsən ki, bir dəfə bu cinayəti eləyib, bundan sonra da ömürlü etsin bu cinayəti buna qarşı. Nəyə görə sual olunur ki, cəmiyyətdə cinayət başqa məsələlərlə bağlı olan məsələlərdə cinayətə toplum müəyyən mənada daha çox agresivdir, amma təcavüz məsələsində təcavüzkara bu qədər yumşaq yanaşır. Birincisi ona görə ki, yəni də namus məsələsi, adımız batma məsələsi girilir. İkincisi, ən vacib faktor ondan ibarətdir ki, evlilik məsələsində belə Azərbaycan qadının nə hiss etdiyi, nə arzusu, duyğuları, bunlar nəzərə alınmayıb. Çünki tutaq ki, Azərbaycanda evlilik institutunda, indi Bakıda ad çox geri götürülür yavaş-yavaş, amma bölgələrdə yengəlik institutu hələ də qalır və əslində yengəlik institutu qadının rəsmiləşdirilmiş təcavüz aktının bir ən böyük faktorlarından biridir. Çünki həmin anda da belə öz əri tərəfindən olsa, o qadın buna hazırdımı, həmin bu anda ola bilərmi, olmaya bilərmi? Əslində Azərbaycanda qadınların böyük çoxunluğunun ailə həyatı
təcavüz faktının rəsmiləşdirilmiş formasıyla başlayır və qadınların bir çoxu bunu anlaya bilmir, çünki ona düşünmək üçün vaxt zaman tanınmayıb. Min ildir ki, o qadına deyilib ki, sənin evlilik prosesin bu cür başlamalıdır. Yəni, çöldə sən bu olmalıdır. Bu yengəli ünsiyyət əslində təcavüzün rəsmiləşdirilmiş bir formasıdır. Və bu əgər varsa, qadının orada fikri istəyi nəzərə alınmadığı kimi, təcavüzdə də eynən elə bil bu, bura assosiasiya olunur ki, burada da nə var ki? Əsas odur ki, qadının, uşağın adı batmasın və hətta mən öz faktlarım, mənə gələn çox sayda şeylərdən, faktlardan birində çox sayda mən nəyə təəccüblənirəm? Valideynlər razı olur evləndirilməyə. Və adətən belə evliliklərdə, çünki oğlanı qorumağa çalışırlar qarşı tərəf, 6-1 il, aydan 1 ildən sonra qızlar geri qaytarılır və mənə yazan məsəl üçün qadınlardan 44 yaşı var mənə yazır ki, mənim anam mənə dedi ki, mən 6 aydan sonra deyir, geri qaytardılar və mən dedi ki, anam dedi ki, əsas odur ki, sənin başına gələn o bilinmədi, adımız qutardı, ev yoxdur, indi daha bundan sonra sənə dul deyəcəklər, heç kim o sözü deməyəcək. Yəni, ailələr Burada da yenə qadının nə yaşadığının heç bir əhəmiyyəti yoxdur. Əsasən odur ki, ailənin adı qurtarsın, qardaşın, atanın papağı qurtarsın. Yəni, ona görə təcavüzə bu qədər loyal, yumuşaq yanaşılma əslində qadına yanaşmanın tərkib hissəsidir. Və siz dediniz ki, yəni təcavüzlə başlayır bəzi ailələr. Mən əlavə eləmək istəyirdim ki, bəzi ailələrdə bu davam eləyir. Bəli. Və problemin biri də ondadır ki, qadınlar bundan xəbərsizdir. Yəni, qadın onun cinayətə məruz qaldığından xəbərsizdir. Nikah, yəni təcavüzləri zamanı, nikahda olan seksual zorakılıqda, hətta mən bir neçə sosial mediada qadınların məşhur klubu olan qrupda belə rast gəlmişəm, qadın yazır ki, o mənə əl qaldırdı və məni onunla münasibətdə olmağa məcbur elədi. Mən komment yazanda ki, siz sizə qarşı cinsiz zorakılıq törədilib və siz istəsəniz bunu şikayət edə bilərsiniz. Bir neçə nəfər mənə yazdı ki, axı o əridir, o nikahdadır. Yəni, bunun birincisi biz... Qanunvericilikdə ayırmamışıq ki, nikah da cinsi zorakılıq bəli cinayətdir və bu həm qadınlar tərəfindən başa düşülmür və hətta bəzi hallarda, məsələn, bir sosial işçilərdən biri mənə danışmışdı ki, o nikah cinayəti ilə bağlı gedib ekspert rəy verməkdir, imtina edib ki, axı bu onun əridir. Bəli, bizdə də, qadın və, təşəbbüs qrupunda da belə bir şey olmuşdu. Bəli. Və eyni də elə həmin sosial işçi, sizin sosial işçilərdən. Və bununla bağlı sözünüz varsa, buyurun. Hə, baxdı bu nəyə görə belədir? Birincisi, qadın əsasən, yəni bu cür cəmiyyətlərdə qadın reproduktiv alət sayılır da. Yəni ki, onun xüsusi bir hüquqların olması belə patriarxalda belə absurddur da. Yəni patriarxal düşüncədə olan insan üçün qadın daha çox bu uşaq doğmaq üçün, nəsil artırmaq üçün istifadə olunan inqubator kimi alətlərdən biridir. İkincisi, ən əsas məqamlardan biri odur ki, onsuz da seksual zorakılıqlarda da ən çox diqqətimizi çəkən məqamlardan biri odur ki, müharibələr istisna, həmişə ailədən biri olur. Yəni, ailəyə yaxın olan biri eləyir bu seksual cinayəti və əlbəttə ki, ailənin o özünü qoruma instinktimi, nəyimi işə düşür ki, nə bilim, içəridə olanı çölə çıxartmazlar, neynəməzlər, evdə olan evdə qalar filan. Bu da işə düşür və hüquq mühafizə orqanları da üst-üstə gəlir. Yəni, burada bir neçə məqam yenə də gəlir, yenə patriarxalizmə çıxır. Yəni, onu demək istəyirəm ki, hüquq mühafizə orqanlarını kənara qoyaq, ailə özü nəyə görə bu işi görür, nəyə görə cinayəti örtbasar eləməyə çalışır. Birincisi, o bunu tam da cinayət kimi görmür. Zaten qadın böyüdüyü mühitdə onu əvvəl-axır cinsi şeylərə məruz qalacağı məlumdur. Hər kəs də bundan barışıb sanki ki, eyb yox, qızdır, qıza söz atarlar, qıza söz atan çox olar. Hələ bir misala da çeviriblər bunu. Qadına söz atan çox olar, daş atan çox olar, nə bilim, neyin yer, gələn çox olar. Sanki bu çox adi bir şeydir, bu çox sadə bir şeydir. Qoy olsun. O zaten böyüyəndə onun anası onu hazırlamalı idi ki, eyb yox, sənə çox söz atan olacaq. Əgər hazırlamayıbsa, bu onun günahıdır, anasının günahıdır. Ya da uşağın günahıdır ki, o bütün bu şeylərə hazır olmayıb, zəhmət çəkib hazır olardı.
Və seksual hərəkət eləyəndə elə bil ki, burada daha az qınanılır. Yəni ki, bir adam öz cinsiyyət orqanının deməli, məsuliyyətini daşımadığı an bağışlanılır onun üçün ki, sən ev yox da, day bu dəfə səhv eləyib, bu cür belə eləyib, gələn dəfə qoy qanuni olsun, qoy bunu eləyə bilə, heç olmasa qanuni olsun, qoy öz həvəsini yatırsın, bu çox sadədir. Amma qadın buna etiraz edirsə, bu ayıbdır, ona görə ki, onsuz da belə görmüşük dədə babadan da, yəni ki, bu qadındır da, yəni bütün bu şeylərə hazır olmalı idi və əvvəl-axır onun cinsiyyəti başlamalıydı, qoy indi başlasın. Yəni bu absurd fikirlər əlbəttə ki, aradan qalxmaqdadır. Yəni, nəyə görə indi müraciətlərin sayı çoxalıb? Ona görə müraciətlərin sayı çoxalmayıb ki, bu cür seksual hərəkətlərin sayı çoxalıb. Ona görə ki, indi informasiya dövrüdür və hər kəsin əlində bir sosial şəbəkə var. Ən azı WhatsApp var. Yəni, bu özü də sosial şəbəkədir də. Biz informasiyanı daha çox almağa başlamışıq. Və sosial şəbəkələrin və informasiya dövrünün üstünlüklərindən biri budur həm də ki, dünya balacalaşır. Yəni ki, artıq bir yerə çatmaq çox daha asanlaşır. Öz səsini çatdırmaq daha asanlaşır. Yəni, seksual cinayətlər hər zaman olub Azərbaycanda və biz bunu nə qədər inkar elətək də, xüsusən ənənəvi düşüncədə olan insanlar deyir ki, əvvəllər belə şeylər yox idi və yaxud da ki, bizim dövrümüzdə belə şeylər yox idi, var idi, əlbəttə var idi və çox ustalıqla örtbasır edilirdi və sadəcə unudulmağa tərk edilirdi. Və hələ bunun başqa bir tərəfi də var ki, o cür travmanı almış qadınlar necə uşaqlar böyüdürlər. Yəni, bunun da bu tərəfi də var. Yəni, o uşaqlar gələcəkdə onların hansı onlara hansı münasibət qurulma bacarıqları öyrədilir o ailədə. O davamlı şiddət görən ailələrdə uşaqlar sonra öz partnyorlarına, gələcəkdə partnyor seçimini, münasibətini necə qurur? Bu ayrı bir məsələdir. Yəni ona görə də bu ikincili travma, üçüncülü travma, ondan sonra nəsildən nəslə keçirən travmadan da danışa bilərik. Gələcək nəsillərə necə təsir edir, bundan da danışa bilərik. Yəni bu bir dənə oldu cinayət, bitdi və yaxud da ki, ona iş açıldı, açılmadı, o deyil deyəcək. Yəni ki, bu qadının gələcəkdə böyüdüyü uşaqlardan və həmin zorakılıqla qurulmuş ailənin gələcəkdəki uşaqlarının vəziyyəti, o nəsillə ötürülmə məsələsi də davam edir. Yəni, bu ancaq bir tərəfli baxılası məsələ deyil. Yəni, mən çox üzrəm, Sənubər xanım dedi, qısa onu deyim. Mən yaşadıqdan sonra adam təbii ki, müəyyən şeylər araşdırır, nədir? Məsələn, mən araşdırmada rast gəldim ki, BMT-nin araşdırmasına görə, sorğuların nəticəsində qadınların 90%-i, cinsiz zorakılığa məruz qalan qadınların 90%-i tanıdığı, güvəndiyi dostları, qohumları tərəfindən məruz qalır buna. Çünki bunun səbəbi də bilirsiniz nədir? Çünki qadın güvəndiyi adamın yanına gedir. Məsələn, mən öz məsələdə sənayi çöldə qaldım. Mən güvəndim, yad bir adamın yanına göndərmədim də. Yəni, mən güvəndiyim adamın yanına göndərdim. Öz qardaşını. Bəli, öz qardaşı sayılan, yəni qardaşı, axı, ana, xala, ana yarısı deyirik başqa vaxt. Elə ona da müraciətdə qaqaş deyə müraciət eləyirdik hamımız, təkcə səndən yox, bütün ailə, yəni hətta öz ailəsi də bizdə, yəni güvənərək onun yanına göndərmişdik. Bu güvənmə duyğusunu da həmişə qadınlara bax bu şəkildə geri qayıdır. Amma bilirsiniz necədir? Bəzən bizi qınayırlar ki, sən, mən öz təcrübəmdə deyirəm ki, niyə xalasının oğlunun yanına göndərdim? Mən o zaman da bunu dedim. Bax, o məni qınayan kişilər ki vardı, onlar da əslində bibi oğlu, xalı oğlu, əmi oğlu, dayı oğlularıdır. Əslində onlar dolayı olaraq yox, birbaşa bizi o mesajı ötürdülər ki, onda bizə güvənməyin, bizim yanımıza qızlarınızı göndərməyin, qohumlarınızı göndərməyin, xala qızlarınızı, dayı qızlarınızı, biz hamımız potensial təcavüzkarıq. Yəni, əgər məni qınayırsansa bunda, sən də bu dayıoğlu, biboğlu, xalıoğlusansa, demək sənin içində bu potensial var. Dolayı olaraq sən yox, birbaşa mənə o mesajı verirsən. Çünki nə əgər elədirsə, bu bir məsələnin bir yanı. İkinci yanı, qadınlarla bağlı bu məsələlərdə, günahlandırmada ən böyük şeylərdən biri onun yubqasının ətəyi bu idi, qadın gülübmü, paltarı nə idi, nə geyinmişdi. Bunlar çox önəmlidir. Mən yaxınlarda bir Facebook sosial şəbəkəmdə qadınların sosial zorakılığa məruz qalarkən əyinlərində olan paltarları, seksual zorakılığa məruz qalarkən geyindiyi paltarlar, hətta orada 3 yaşında bir uşağın və mən onun keysini oxudum, onun evinə gələn demək
dostlarının yanında qoyub ata-ana dükana gediblər ki, ərzaq alsınlar. O uşağı meşəyə aparıb və 3 yaşında uşağa zorakılıq edib və uşaq bunun nəticəsində dünyasını dəyişib və siz orada bilmirəm gördünüz mü paltarları çox sadə, uzun, şalvarda, köynəkdə, qapalı, hətta yaylığı yanında olan yaşlı bir qadının da paltarı vardı. Yəni əslində faktlar ittihamlarla üst-üstə düşmür. Yəni miflər uydurulur. Bütün bu miflər də ona görə, yenə də ona görə uydurulur ki, zərər çəkən günahlandırılsın, yenə də kişi təmizə çıxarılsın. Nəyə görə? Çünki bütün bu dəyərləri, bütün bu ittihamları yaradan da o patriarxal sistemdir, kişilərdir. Çünki əzilən tərəf həmişə qadındır, əzən tərəf kişidir. Yəni bütün bunlar bir-birini hardan bəslənir? Bax o düşüncə tərzində. Bu düşüncə tərzini kim formalaşdırır? Patriarxal yanaşma kişilər formalaşdırır. Və bir də bir şey mən demək istəyirəm. Mənə də gələn keyslərdə qızlar hər zaman analarından yazırlar ki, analarını günahlandırırlar ki, anam məni qoymadı, anam məni danışmadı. Və mən hər dəfə onlara deyirəm ki, siz niyə təkcə ananızı günahlandırırsınız da? Çünki deyir ki, mən anama deyirəm. Deyirəm ki, çünki səni atan da dəstəkləməyəcəkdir. Sadəcə olaraq burada... Atana ürəyim belə gəlməyib deyəsən də. Yəni, yox, burada bilirsiniz nədir? Bizdə övlad münasibətlərində o pərdə deyilən saxta bir münasibət formalaşdırılıb və bu pərdəyə görə qız heç vaxt problemini ata ilə birbaşa danışa bilməz. O gedib bunu anaya danışmalıdır. Ana da bunu bastırmalıdır, çünki ananın da min illik təfəkküründə odur ki, mən bunu bastırmalıyam, mən bunu desəm, ata, qardaş mənim qızımı öldürəcək, nəysə eləyəcəklər bu qıza. Yəni, günahkar yenə də ana olur. Susturulan da qadın olur, susan da qadın olur, bastırılan da qadın olur və bu zərər çəkən insanlar da dolayı olaraq yenə də öz cinslərini günahlandırırlar. Çünki mənə yazılanların çoxunda demək olar ki, hamısı anasına deyib. Çünki bunu atıya deyə bilmək. Mən hər dəfə onlara deyirəm ki, əslində sizin ananız da sizlə birlikdə zərər çəkəndir. Çünki o da cəsarət edib bunu gedib sizin atanıza, qardaşınıza deyə bilməzdir. Çünki ən yaxşı halda sizin vurub qabırğanızı sındıracaqdılar. Çünki məsələn, deyilən də var, məsələn, onun qabırğasını sındırıb küçə atıblar. Yəni 15 yaşında buna məruz qalanda dayısı tərəfindən məruz qalıb mənə yazılan kezdə. Yəni nəyi demək istəyirəm? Yəni, qadın yenə də günahlandırılır və yaxud da cinsi zorakılığa məruz qalanda heç vaxt demirlər ki, atası bu uşağa yaxşı tərbiyə verməyib. Yenə ana günahlandırılır. Ana yaxşı tərbiyə verəydi də. Anası yaxşı olsaydı, gəzən budağı, nə bilim, balası gəzər, hətta bunu bax, atalar sözünə. Yəni, bütün bu məsələlərdə, bütün hallarda kişilər qorunur. Bax, bu döngüdə yenə də qadınlar söylür, linç olunur, əzilir, günahlandırılır. Yəni, birbaşa, dolayı da deyil, birbaşa olaraq zərər çəkən hər zaman anadır. Və mən əminəm ki, o sus deyən ana ki var, o əzab çəkir övladına görə. Ağlayır, illər sonra hətta buna görə üzr istəyən, mən sənin arxında dura bilmədim deyən analar var. O, bunun əzabını çəkir. O demək deyil ki, o ana susturursa, bunun əzabını çəkmir. Çünki o qadın da ondan bağlantı qura bilir. Cəmiyyət susturur. Bəli, yəni, onu da susturan, ana da övladı ilə birlikdə o əzabı yaşayır. Və mən öz yaşadıqlarımdan bir şeyi qısa olaraq yenə də çox uzun danışdım bəlkə də, bir şeyi qısa olaraq deyim ki, zərər çəkən qadınlar, analar qızlarla o ünsiyyətə girəndə sən bunu niyə etdin, niyə bu oldu, niyə sualından qaçınmaq lazımdır? Çünki niyə sualı yaralayan sualdır? Məsələn, mən öz övladımla bu sualı, mənə çox zaman deyirlər ki, Sənay orada pivə içib, niyə içib? Mən bu sualı heç vaxt Sənaya vermədim. Çünki mən bilirəm ki, Sənayın üzləşdiyi problemin kökündə pivə içməsi dayanmır. Sənay çünki pivədən içib, olduğu baş vermir. Çay da içsəydi bu baş verəcəkdir. Çünki adam planlı şəkildə artıq bunu görünür ki, ağlına qoymuşdu Sənayi görəndən. Hə, Sənayi başqa vaxtı 16 yaşı, 18 yaşı olmadan başqa bir yerdə əgər spirtli içki qəbul etsəydi və cinsi zorakılığı baş verməsəydi, mən o zaman ona iradımı bildirərdim ki, sənin 18 yaşın olmuyor, sən bunu etməməlisən. Mən oturub ondan o söhbəti eləyərdim. Amma burada hadisənin baş verməsindəki səbəb bu deyil.
Və deməyim odur ki, yəni övladlarınızla danışanda o güvəni ona verin ki, onlar sizdən rahat olsun. Əgər mən övladıma bu güvəni verməsəydim, Sənay məndən bəlkə də bu qədər rahat açıq danışa bilməzdi və bu onu ömürlük iki qat zəhərləyəcək. Nəyə görə deyirəm? Çünki aldığım keyslərdən görürəm ki, qadınlar danışmayanda bu sağalmır. Danışanda isə bunu atlatmaq mümkün olur. Bu baxımdan qadınların danışması çox önəmlidir və nə qədər çətin olsa da analar qızlarının yanında olsalar yaxşıdır. Təşəkkürlər Zümrüxan. Mən istəyirəm təkliflərə keçək ki təkliflərdən əvvəl bir iki məqam var idi. Onlar çox üzr istəyirəm. Hə, bir az vaxtımız azdı, hə. Deməli birincisi bir də bunu qeyd etmək istəyirəm ki, bu danışdıqlarımızdan bir neçə şey çıxır. Deyək ki, əgər kiminsə paltarı açıqdırsa və yaxud da ki, geyimsizdirsə, onun əsas var. Zorakılığa məruzlama. Yəni, əlbəttə. Bir keys var idi, yəni mənim bir nəfsiyarım var idi. O keçimini, gündəlik yaşayışını fahişəliklə çıxardır. Özü də asıllıqdan əziyyət çəkir. Belə oldu ki, onu orada zorakılığa məruz qoydular. Həm seksual, həm fiziki. Və xəstəxanaya düşdü. İndi mən getmişəm həkimlə danışmağa, sosial işçi kimi. Həkim də şikayət edir, o nədənsə bizi yaxın buraxmır filan. Mən də başa salmağa çalışıram ki, onun ağrıları var və o ağrılar maddə ağrısıdır. Ona ağrı kəsici vurmaq lazımdır. Və sonra həkim onu əməliyyat edəcək deyə mən məlumat verirəm. Məlumat verirəm və deyirəm ki, o deyir ki, o niyə özünü belə aparır? Mən deyirəm ki, o maddə asılısıdır. Düşdü belə gözündən. Dedi ki, bəs hadisə necə olub? Mən dedim ki, o fahişəliklə məşğul olurdu və gecə vaxtı onu götürüblər və belə olub. Və həkimin mənim dediyi söz budur ki, sənin işin gücün yoxdur. Rəsmi xəstəxanada işləyir, adam yəni özəldə filan da işləmir. Rəsmi dövlət xəstəxanasında adam şöbəmdir. Dedi ki, sənin işin gücün yoxdur, bu adamların dalınca gəzirsən. Mən dalınca soruşuram ki, adamın narkotik maddə istifadə eləməsi və fahişəliklə məşğul olması o deməkdir ki, biz ona müalicə eləməliyik, yaxud da ki, polis onunla məşğul olmalıdır. Hə deyə bilmir, yox da deyə bilmir, ağlına sığışdırmır. Və sonra gördü ki, mən belə hansısa oradan adını çəkirəm filan, onda başladı ki, yox, yox, əlbəttə ki, onu müalicə eləyəcək, bu əsas vermir. Amma hiss olunur ki, bu dediyi sözlər öz sözləri deyil, yəni buna inanmır, inanmır ki, o müalicə olmalıdır. O düşünür ki, o atmaq lazımdır oyana. Və sonra mən benefisiyarıma xəstəliklərini sadaladım bir-bir. Və həkimin reaksiyası inanılmaz idi də. Yəni, həkim elə reaksiya verirdi ki, sanki speed palatadakı digər adamlara keçə bilər. Mən speed sözünü işlədən kimi dedilər ki, o palatadan hamını çıxardın. Mən dedim ki, speed keçici deyil. Mən həkimə öyrədirəm ki, speed keçici deyil. Mən öyrədirəm ki, məsələn, HIV falan cür yoxlanılır və s. Və böyük bir problem oldu. Yəni, əsas üzləşdiyimiz reaksiyalar bunlar idi. Lap üçüncüsü də demək istəyirəm ki, cinsi maarifləndirmə ilə bağlı və cinsi məsələlərlə bağlı danışırıqsa, bunu mütləq qeyd eləyək ki, əgər hətta kimsə öz partnyorunla, daimi partnyorunla və hətta həyat yoldaşınla, cinsi münasibət anında, cinsi münasibətin ortasında fikrini dəyişib, cinsi münasibəti dayandırmaq istəyirsə, buna baxmayaraq qarşı tərəf onu davam eləyirsə, prosesi davam elətdirirsə, bu belə cinsi zorakılıqdır. Yəni, fərqi yoxdur ki, bu sən daimi partnyorundur, ərindir, sevgilindir, sən bundan özün razı olmuşsan həmin cinsi haqda girməyə, yoxsa razı olmamışsan, içkili olmuşsan, müqamət göstərə bilməmsən və yaxud da ki, bu haqda ifadə eləyə bilməmsən. Əgər sən ifadə eləyə bilməmsənsə, bu artıq yox demək. Əgər sən cinsi münasibətin ortasında birdən fikrini dəyişirsənsə, bu belə zorakılıqdır. Yəni, o davam edirsə, bu belə zorakılıqdır. Mən bunu demək istəyirdim ki, istəyirdim ki, bu səslənsin mütləq. Təşəkkür edirəm. Çox vacib məsələdir. Təkliflərə keçək. Hər halda, yəni, mövzun başlığına uyğun olaraq, əgər biz qeyd edirsə ki, burada söhbət hüquq mühafizə orqanlarının effektiv araşdırma problemlərindən bağlıdırsa da, təklif bu istiqamətdə olmalıdır. Effektiv araşdırma nə cür olmalıdır? Effektiv araşdırma ilk növbədə o cür olmalıdır ki, araşdırma başlayana qədər sübutların salamatlığını təmin edə biləcək bir qurum yaradılmalıdır. Bu qurum yaradılmaya da bilər, mövcud institutlar çərçivəsində də mövcud ola bilər. Əsas bir çərçivə olsun ki, şəxs gedib başına gələn insidenti həmin quruma danışa bilsin. Mərkəz adlandırıla bilər, başqa bir şey adlandırıla bilər
və həmin qurum sırf həmin şəxsin müraciəti əsasında yəni cinsi zorakılığın sübutlarını, tibbi sübutlarını, diagnostik sübutlarını toplaya bilsin və həmin sübutlar gələcəkdə istifadə oluna bilsin. Yəni bu qurum yəni daim əsaslarla işləməlidir, mövcud olmalıdır. Bu quruma günün hər saatında müraciət etmə imkanları olmalıdır. Get filan dəftərxananı gəz, onu belə filan əvvəl get prokurorluqdan filan təqriri gətir, onu gətir, sonra biz baxarıq söhbəti olmamalı. Bu bir. İki, izahat, yəni xaricdə bunu intervyu deyirlər, bizdə ilkin izahat, daha sonra ifadə deyilir, adı hər nədirsə də. Onu alan şəxslər, bu çox vacibdir, yəni zərər çəkən şəxsin ilkin ifadəsinin dolğunluğunu, versiyanın dolğunluğu qorunub saxlamalıdır. Bu ifadə alınacaqsa, bu sayədə ən azından müəyyən ixtisaslaşması olan şəxslər bu ifadəni almalıdırlar ki, o ilkin ifadənin dolğunluğu, lazım olan suallar və s. və laxır bunlar verilə bilsin ki, hər tərəfli bu məlumat əldə edilsin. Təkrar ifadə olmasın. Bəl, və gender sensitiv xarakterli olmalıdır ki, yəni zərər çəkən özünü o mühitdə rahat hiss edə bilsin və təbii ki, retraumatizasiya, yəni yenidən travmaya məruz qalmaq məsələləri də öz yerində olmalıdır. Və bundan əlavə də bir müddət və bir məsələdə ki, bürokratik amilləri nə cür azalda bilərik burada, nə cür tezləşdirə bilərik. Bu qədər elektron hökumət sisteminə keçilir və s. və ilə axır. Amma Azərbaycanda hələ də hüquq-mühafizə orqanları hansısa idarələr arası sənəd göndərməklə, bu tək bu cinayətlərə dairdir, bu digərlərə dairdir və s. və ilə axır. Dəftərxana ilə kəftəyə getməlidir. Yəni, elektron sistemdir, bunu eləmək olar. Başqa sahədə vergidə çox rahat edirsiniz, nə bilim, hüquqi şəxslərin qeydiyyatında rahat olur, filan fəsməkan, hər şey olur, amma ehtiyac olan yerlər var ki, onlar da edilmir. Bilmirəm, bəzən bunun səhvlərinə, maraqlarında daxildən belə şeylər işləyir ki, bu bahadır və bunu Maliyyə Nazirliyi çox vaxt razı olmur ki, yeni belə biz bu vasitələrdən bu sahələrdə istifadə edək. Amma yəni bu belə bir şey deyil də, misal üçün, ehtiyac olanda Azərbaycanda şahidin ölkədən çıxışına məhdudiyyət qoymaq üçün idarələr arası sistem var. Həmin YAMAS deyilən sistem. Çox rahat. Hayır, YAMAS sistemindən çox rahat qoyurlar və ondan sonra da adam məlumat olunur, aeroportda xəbər olur. Yəni bunları eləmək mümkündür, yəni bunlar işin texnik tərəfidir. Və ən vacibi də ki, ən azından indi Azərbaycan hökumətində kim qərar verir bu məsələlərə, bu uzun söhbətdir, bu siyasi məsələdir. Ən azından siyasi iradə olmalıdır ki, hüquq-mühafizə orqanlarında bu istiqamətdə effektiv araşdırma mümkün olsun. Və bunlar olmadıqdan sonra, yəni bunların bir hissəsi olsa müəyyən nəticələr əldə eləmək olar. Amma yekunda ənənəvi yanaşma dəyişməsə və ənənəvi yanaşmanın dəyişməsini siyasi iradəlikdə eləməsə nəticə olmasın. Amma praktik həll yolları budur. Sübutların vaxtında toplanması və intervyunun, ifadənin effektiv alınması, təmin olunması və üçüncü də bürokratik əngəllərin aradan qaldırması. Texniki məsələlər bunlardır. Bunlar aradan qaldırsa müəyyən qədər effektivliyə nail ola bilər və təbii ki, sonda sübutların qiymətləndirilməsi. Burada da bəlli standartlar var ki, yəni ki, beynəlxalq hüquqda nə cür müəyyən olunur ki, zorlama işlərində, cinsi zorakılıq işlərində sübutlar nə cür qiymətləndirilir. Azərbaycanda bu sübutlara belə deyim də, zərər çəkən versiyasına inanmamaq məsələsi üstündə qurulur. Amma zərər çəkən versiyası ağla batandırsa da və o digər sübutlarla dəstəklənirsə, həmin versiyanın, yəni həmin versiyaya nəyə görə etibar etməsə məsələsi aradan qalxmalıdır. Ən azından sübutların qiymətləndirilməsində də hakimlər və digər şəxslər bu məsələləri nəzərə almalıdır və nəzərə almaq lazımdır ki, yəni əgər ədalət gecikirsə, bu artıq ədalət sahibində ənənəvi motivatı görürsək. Və hətta bir tədqiqat olmuşdu ki, 98% qadınlar əgər bəyan edirlərsə ki, onlar cinsi zorakılığa məruz qalıblar, deməli, onlar yalan danışmır. Yəni, bu keyslərdə doğruluq 98% kimi göstərilən araşdırmalar da var. Psixolojik test keçirilir və orada kimin yalan danışdığı, kimin qarşı tərəfin və təqsirləndirilən şəxsin yalan danışmaması qayət üzə çıxır. Mənim təkliflərim ondan ibarətdir ki, açığı, qısa olaraq onu deyə bilərəm ki, mənə elə gəlir ki, Azərbaycanda xüsusən cinsi zorakılıqla bağlı işləyən və bu sayədə o gender həssaslığı üzrə təlimlər keçən qadın müstəntiqlərin artırılması və bu çox önəmli bir şeydir və dediyim kimi, bu sistemdə yobazlaşmış bir müstəntiq deyil, məhz bu sahədə həssas, gender həssaslı məsələlərdə təlimlər görülmüş, artıq bu məsələdə ixtisaslaşmış müstəntiqlərin, çünki bu çox önəmlidir. Məsələn, biz ikinci sintaq dönəmində baxmayaraq ki, kişi idi, Teymur Qərayev adında bir müstəntiq vardı, mən bunu bir neçədə demişəm, məsələn, onun ritorikası o qədər doğrun idi ki, biz onun ifadə istintaqdan çıxandan sonra biz yəni
daha az zədəli şəkildə oradan çıxırdım, daha az gərgin çıxırdım. Amma məsələn, Tamerlan Sadıqovda demək olar ki, hər dəfə çox dəhşətli proses olurdu. Yəni mən orada öz təcrübəmdən də gördüm. Mühafizə orqanında sizə bir travma vurdu əlavə. Bəli, çox ciddi travmadır. Yəni demək olar ki, daha ağır-ağır travmalar təkrarlanır bu hüquq mühafizə orqanlarında və bu məsələ ilə bağlı. Sonra dindirilmə ilə bağlı dedi. Mənə elə gəlir ki, zərər çəkən bir dəfə dindirilməlidir və bu psixoloqun müşahidətindən bir mənalı şəkildə olmalıdır. Hətta sosial işçinin müşahidəsindən, çünki biz tələb etdik bunu, amma Azərbaycanda sosial işlə bağlı qanun olmadığına görə heç onlar bilmirlər ki, sosial işçi nə deməkdir. Həm məhkəmədə, həm müstəntiq də biz dedik ki, sosial işçisini çağırın, biz psixoloq bu sistem işləmir, amma mənə elə gəlir ki, bu olmalıdır. Siz təsəvvür edin, bizim keysdə sənə irili xırdalı 30 dəfə ifadəyə cəlb olunub. İrili bu sözün həqiqi mənasında ayrıca bir qanunsuzluqdur və barbarlıqdır. Yəni siz təsəvvür gətirirsiniz. Bu məsələ ilə bağlı çox ciddi islahatlar həyata keçirilməlidir. Üçüncü mənə gəlir ki, onlayn məhkəmə sistemini hələ də tətbiq olunmur. Məsələn, bizim keysdə bu oldu ki, sənay xaricdə idi, amma onu məcbur elədilər, gətirdilər. Hətta amma bu var idi. Mənə gəlir ki, bunun üzərində ciddi durmaq lazımdır ki, onlayn məhkəmə sistemində xüsusən cinsi zorakılığa məruz qalan adamların məhkəməyə təkrar gətirilməsi və o zorakı ilə üzbəyiz qalması məsələsinə diqqətlə yanaşmalıdır və ən əsası Azərbaycan məhkəmələrində üzləşdirmə deyə bir hal mövcuddur. Mənə elə gəlir ki, istisna olaraq bir mənalı şəkildə cinsiz zorakılıqla bağlı olan istintaq və gedişatında bu məsələ necə deyirlər, oradan montaj eləyib çıxarılmalıdır. Bu çünki çox travmatik bir şeydir və mən sizə bir şey deyim ki, bu üzləşdirmədə də elə bir ciddi bir şey yoxdur. Xüsusən hələ müstəntiq sənə davamlı hiss etdirəndə ki, o təcavüzkarın qarşı tərəfin yanındadır. Bizim keysdə də ümumiyyətlə iki tərəfli onun yanındaydı. Siyasi səbəblər də vardı burada. Yəni bütün mənə gəlir ki, bunlarla bağlı, xüsusən cinsiz zorakılıqla faktlarla bağlı bu məsələlərdə və ən başlıca mənə elə gəlir ki, kütləvi informasiya vasitələrində, düzdür, indi bu real görünməsə də, amma hər halda normal bir dövlət olsaydı, kütləvi informasiya vasitələrində, mediada ritorikanın doğru seçilməsi. Məsələn, bəzən baxırsan ki, başlığa bir cinsiz zorakılıqla bağlı başlığa bir başlıq çıxarıb, sayt basılı dəhşətdir. Yəni, onun adı çəkilməsə də belə, onun qohumu, yaxını, bunu yaşamış insanlar bu başlığı oxuyur, bu təkrar olur. Mənə elə ki, kiv haqqında qanunda da bu öz əksini tapmalıdır, ritorikaların doğru seçilməsi və bununla bağlı təlimlərin verilməsi dövlət səviyyəsində həyata keçirilməlidir. Eyni zamanda televiziyada bunun cinayətkarın cəzasız qalmaması ilə bağlı, yəni toplumun danışması ilə bağlı dövlət təbii ki, maraqlı olmalıdır bunda. Çünki resurslar onun əlindədir, bunu vətəndaş cəmiyyəti az eləyə bilər, çünki bizim əlimizdə resurs yoxdur və mənə gəlir ki, kütləvi informasiya vasitələrinin doğru istiqamətləndirilməsi mentalitet baxımından və düşüncə baxımından da bu cinayətlərə düşüncə tərzinin dəyişməsində önəmli rol oynaya bilər. Təbii ki, dövlətin istəyindən asılıdır, amma gedişat hələlik onu göstərir ki, dövlət o qədər də bu məsələlərin üzə çıxmasında maraqlı deyil. Nəyə görə? Çünki qadınlar danışacaq, dövlət hələ daha çox çıxacaq və danışmaqda, vətəndaşın danışmasında o qədər də maraqlı deyil. Həm, yoldaşlar yaxşı məqamları qeyd elədilər. Mən də bir neçə sözü deyim. Mən tələbələrimlə işləyəndə həmişə soruşuram onlara ki, siz özünüz üçün müəyyən eləməlisiniz ki, artıq işləməyə başlayanda kimə qarşı toleranssız, kimə qarşı tolerant deyilsiniz. Yəni, bu önəmli məsələdir. Və biz adətən belə müzakirələr eləyəndə aydın olur ki, məsələn, qrupdakı oğlanların bir çoxu LGBT icmasından işləməyə maraqlı deyil, çünki onlara qarşı tolerant hiss eləmirlər. Və yaxud da ki, bəziləri həbsxanalarda işləməkdən narahatdırlar, ona görə ki, onlar cinayətkara qarşı tolerant deyillər. Yəni ki, düzgün mövqə qoymaq üçün və düzgün işini apara bilmək üçün, ayıq şəkildə apara bilmək üçün və işinin bütün etik prinsiplərinə əməl eləmək üçün insan gərək bununla bağlı bir fikrə malik olsun ki, mən kimdən işləyə bilmərəm? Əgər o müstəntiqlər ki, onlar cinsi mövzulara qeyri-ciddi yanaşırlar və özlərində hiss edirlər ki, bu mövzu məişət məsələsidir və bu önəmli deyil, onlar etik olaraq, insani olaraq əlbəttə ki, bu işlər uzaqlaşdırılmalıdırlar. Bunu özləri eləmirlərsə, nəzarət sistemi olmalıdır polisdə və mühafizə orqanlarındakı. Bu cür daha çox şikayət alan işçilər
bu işlərə yaxın buraxılmasınlar. Başqa işlərlə çoxlu cinayətlər var, bu qoy onlarla məşğul olsunlar. İkincisi, biz bu keysdə də, yəni sənayin keysində də və digər müraciət edənlərin də keyslərində dəfələrlə gördük ki, hüquq mühafizə orqanları bir çox qanunlardan, qəbul olunan konvensiyalardan xəbərdar deyillər. Yəni onlar xəbərsiz olduqları işi görürlər. Yəni onlar bu işi görəndə yeniliklərdən, belə deyək, yeniliklərlə maraqlanmırlar. Hansısa yeni, dövlət yeni konvensiyalar imzalayır, plan, məhkəmə üzvü hətta, mənə məhkəmə oturan hakimlərdən üçündən biri səsləndirirdi və digərlərində üzv ifadələrlə görünürdü ki, onlar xəbərsizdirlər ki, məsələn, Nazaret konvensiyası deyilən bir şey var və onlar ona uyğun olaraq davranmalıdırlar. Hətta sosial işçi nədir soruşdular, bu fakültə var mı belə, doğrudan mı belə, hətta belə diplomunu şey var, istədilər ki, və hakim Google eləməyi özünə tənbəli elədi, məndən xahiş elədi ki, o konvensiyanı çap edeyim, onlara gətirim. Yəni, mən təklif edirəm ki, aktivist kimi fəaliyyətimizdə biz bu qanunları çap edək və bütün bu qurumlara göndərək. Çünki görünən odur ki, onlar öz başlarına bunu oxumurlar. Eyb yox, biz bunun zəhmətini, xərcini çəkək, biz göndərək. Bu aktivistlərə daha çox ünvananın bir təklifdir. Ondan sonra demək istəyirəm ki, yalnız QYT-lər yox, müstəqil təşkilatlar yox, eyni zamanda dövlətin qurumları var ki, bu mövzular üzərindən kifayət qədər böyük qrantlar alırlar. Məsələn, komitə illik böyük rəqəmlər, 6 rəqəmli qrantlar alır bu mövzuda. İstər seksual zorakılıq mövzusunda, istər məişət zorakılıq mövzusunda kifayət qədər böyük pullardan gedir söhbət və bunun monitoring aparılmır. Nə oldu o layihənin ortasına çatanda, axırına çatanda, hansı işlər görüldü? Bu hesabatlar nəyə görə şəffaf deyil? Bu hesabatlar şəffaf olmalıdır, cəmiyyət qarşısında hesabatlıqları olmalıdır. Əgər cəmiyyət qarşısında hesabatlıq elə bilmirlərsə, heç olmasa daxili qurumlar, özləri, məsələn, hansısa komissiyalar olmalıdır, biz bilməliyik ki, o komissiyalar getdilər bu qrantları, məsələn, komitənin hansı işlər, bu istiqamət üzrə hansı işlər gördüyünü monitoring edərlər və heç olmasa komissiyanın hesabatını oxuya bilər. Yəni, bu hesabatlar şəffaf olmalıdır, açıq olmalıdır, təkliflərim bundan ibarətdir ki, hər bir qurum, bu istiqamətdə işləyən hər bir qurum öz saytında və ya səhifəsində hesabatlığını şəffaf eləsin. Digər məsələ yuvenal mütəxəssislərin siyasi məsələsidir. Biz hələ də bilmirik ki, ölkədə nə qədər adam UNICEF-in, BMT-nin, başqa qurumlarının köməkliyi ilə yuvenal ədliyyə kursu keçiblər. Mən düşünürəm ki, təklif edirəm ki, bu siyahları şəffaflaşdıraq, özümüz üçün müəyyən eləyək və yaxud da ki, o qurumlar öz saytlarında qeyd eləsinlər ki, filan mütəxəssislər yuvenal mütəxəssislərdir və ya filan mütəxəssislər seksual münasibətlərlə, cinayətlərlə bağlı işləyən mütəxəssislərdir. Bununla uyğun deməli kurslar keçiblər və nəyə görə məhz bu iş həmin adama tapşırılır? Yəni bunu əsaslandırsınlar. Nəyə görə prokurorluqda, nə bilim, Tamerlan adında adam və yaxud da ki, Teymur adında adam bu işlə məşğul olur. Ona görə ki, məsələn, filan kursları keçib. Yəni mən düşünürəm ki, bu bizim haqqımızdır. Biz bunu şəffaf şəkildə görməliyik. Və digər təklifim ondan ibarətdir ki, xüsusən seksual zorakılığa məruz qalmış müraciətçilər olarsa, dövlət həmin istintaqın ən azı gedişi dövründə və məhkəmənin yekununa qədər həmin şəxsləri pulsuz psixoloji dəstəklə, yardımla təmin eləsin, onlara psixoloq ayrılsın və o insanlar pulsuz şəkildə bundan yararlana bilsinlər, ölkənin harasından olmasına asılı olmayaraq o şəxslər bilsinlər ki, onların pulsuz psixoloji yardım almaq imkanları var və bundan yararlansınlar. Bu da təkliflərdən biridir. Amma mən bu təklifi harb edəcəyimi bilməyəm. Bilməyəm, bu prokurorluğa getməlidir, nə bilim, polisə getməlidir, daxil işlər nazirinə getməlidir. Hətta həmin soloqların özünün yetişdirilməli və bu məsələyə həssas olması. Çünki hər soloq özü də həssas deyil. Bunlar çox önəmlidir. Çox təşəkkür edirəm. Bugünkü müzakirəmiz göstərdi ki, çoxlu sistematik problemlər var seksual cinayətlərin araşdırılması sahəsində və həm söhbətlərimizin təkliflərini eşitdik, həm hər kəsə iştirak elədiyinə görə təşəkkür edirəm və əziz dostlar, bugünkü bizim müzakirəmiz sona yetdi. İzlədiyinizə görə də sizə təşəkkürlər.